Prezident İlham Əliyev idmanda göstərdiyi xidmətlərə görə bir neçə şəxsi əməkdar bədən tərbiyəsi və idman xadimi fəxri adı ilə təltif edib. Onların arasında əməkdar məşqisi Firdosi Umudov da var. Azərbaycan idmanında göstərdiyi xidmətlərə görə bir neçə dəfə təltif edilən Umudov bu dəfədə ölkə başçısı tərəfindən mükafatlandırılıb. Firdosi Umudov Azərbaycan güreşinə verdiyi töhfələrlə daim diqqət mərkəzində olub.